Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli şərh edir. Rusiyanın Ukraynaya qarşı başlattığı işğalçı müharibə onun özü üçün fəlakət ssenarisi ilə bitməyə doğru gedir. Rusiya Ukraynaya qarşı başlattığı müharibə ilə güya NATO-nun genişlənməsinin, o cümlədən Ukraynanın NATO üzvlüyünün qarşısını alacaqdı. Ancaq tam əks nəticə əldə etməkdədir. Finlandiya NATO-ya artıq üzv qəbul edilib, İsveçin NATO üzvlüyünə qəbulu da Türkiyənin də razılıq verməsi ilə ən yaxın vaxtda başa çatacaq. Üstəlik, Ukraynanın özünün də NATO üzvlüyünə qəbulu xeyli sürətlənib. Rusiya bu avanturist müharibəyə başlamasaydı, Ukrayna belə sürətlə NATO üzvlüyü şansı qazanacağını heç xəyal da edə bilməzdi. NATO-nun Vilnius samitində Ukraynaya savaş bitən kimi NATO üzvlüyü vəd olunacaq. NATO-ya üzv olmaq üçün digər ölkələrdən tələb olunan, icrası illərlə davam edən üzvlük üzrə fəaliyyət planı Ukraynadan tələb olunmayacaq. Yəni, Rusiya ilə savaş bitəndən az sonra Ukrayna, Finlandiya və İsveç kimi sürətləndirilmiş prosedurla NATO üzvlüyünə qəbul olunacaq. Finlandiya və İsveçin NATO üzvü olması ilə Rusiya Baltik dənizini faktiki itirir. Baltik dənizi NATO-nun demək olar ki, daxili sularına çevrilir. Rusiyanın Baltik donanması və Kaliningrad vilayətindəki ordusu NATO-nun ovcunun içində qalır, faktiki girova çevrilir. Ukraynanın NATO üzvlüyü ilə isə Rusiya hərbi siyasi baxımdan çox şey, o cümlədən Qaradənizi, Qaradəniz donanmasını da itirmiş olacaq. Baltik və Qaradənizlərdə möhkəmlənmək Rusiya imperiyası üçün son 3-4 əsrdə əsas strateji vəzifə olub. Rusiya imperiyası məhz Baltik və Qaradənizlərdə möhkəmlənmək uğrunda saysız-hesabsız müharibələr aparıb və milyonlarla hərbçi qurban verib. Və bu da acınacaqlı son. Rusiyadakı tək adam hakimiyyətinin səhv siyasəti və yanlış hesablamaları üzündən Rusiya əsrlər ərzində qazandığı hərbi strateji üstünlükləri gözlərimiz önündə itirməkdədir. Rusiya imperiyasının hər gün bir az da yaxınlaşdığı strateji məğlubiyyət, əlbəttə ki, bəşəriyyət üçün də konkret bizim ölkəmiz üçün də əlverişli imkanlar yaradacaq. Ancaq biz gərək unutmayaq ki, böyük və güclü qonşumuz Rusiyanı böyük məğlubiyyətlərə və strateji uğursuzluqlara məruz qoymuş o tək adam hakimiyyətindən biri də bizim ölkəmizdə var. Bu isə o deməkdir ki, ölkəmizin qızıl fürsətləri itirməməsi, strateji məğlubiyyətə uğramaması üçün biz də ölkəmizdəki nəyi, necə və nə vaxt etməyi yalnız bir adamın bildiyi hakimiyyətdən xilas olmalıyıq.